Bugünləri mamamın resepti ilə badam bura hazırladım. 3 stakan undu eləmişəm. Birini tökmədim, stakanı göstərim deyə. 250-lik xrustalin stakanlarda yoxdur, hamıda olduğu. Həmin bunun içində 3 orda, bu da 4. Maya 1 çay qaşığının yarısı qədərdir. Duz 1 xörək qaşığı şəkər. Buruları qatışdırıram. Quyu açıram. 4 yumurta, ağlı, sarılı. 1 çay qaşığı sirkə, üzüm sirkəsi, ev sirkəsidir. 1 stakan da ilıq su. Aparıram yoğurmağa. Bilir kimi uzun olur neyləyim. 150 qram ərinmiş kərə yağı da əlavə edirəm. Qızıl güllər hər səhər. Yenə yoğururam. Tezdən açıb. Bir stakan un da yenə əlavə edirəm. Tam olur 5 stakan. Bağçamızda qızıl güllər hər səhər. Xəmir hazır oldu. Çox gözəl xəmirdir. Belə yum-yumuşam axan. Bərk olmasın xəmir. 6 stəkan getdi məndə un. Videonun altında resepti paylaşacağam inşallah. Bunu indi qoyuram, üzərini bağlayıb qoyuram. Bir yarım saat 40 dəqiqə xəmir özünə gəlsin. Mən öfşələ baxıb qəmgin olanda qaran fili gözü yolda qalanda Yasəmənlə saçın yolur neyləyim Qərən fili gözü yolda qalanda Yasəmənlə saçın yolur neyləyim Çiçəkləri çəkir gözü intiza Ayrılıqda betər dünyada nə var Çiçəklərin çəkir gözü intizar Ayrılıqda betər dünyada nə var Yaz axşamı səni bil ki bu nigah Əzin-əzin yada salıb neyləyim Yaz axşamı səni bil ki bu nigah Əzin-əzin yada salıb neyləyim Tez gələsən, bəlkə əlac verəsən Sümbülləri saçın yığıb pörəsən Çiçəkləri gəlib özün dərəsən Yolda qalıb baxışları neyləyim Çiçəkləri gəlib özün dərəsən Yolda qalıb baxışları neyləyim Çiçəklərin çəkir gözü intizam Ayrılıqda betər dünya bənə var Çiçəklərin çəkir gözü intizam Ayrılıqda betər dünya bənə var Axşamı səni bil ki bu nigah Həzin-həzin yada salır neyləyim Hazır olandan sonra, biraz soyandan sonra üstünə şəkər pudra əlavə elədim Yəni şəkər tozu əlavə elədim Hazır oldu Yada
da salır neyləyim, həzin həzin alır neyləyim, ala gözü.